Günxəbər Az İnformasiya Agentliyinə daxil olan məlumata əsasən Göyçay Peşə Hazırlığı Mərkəzinin direktoru vəzifəsini müvəqqəti icra edən Atakişiyev Əzizağa nadir olub və Göyçay rayon Dayaq məntəqəsinin müdiri Aşırıb Faiq Əlbir olaraq Göyçay gənclərinin işsizliklərindən istifadə edərək onları məvacibsiz işlədir, yekündə isə dövlət tərəfindən ayrılan pulu mənimsəyib öz aralarında bölürlər. Mövzu ilə bağlı daha ətraflı video çarxımızda. Göyçay rayon məşğulluq bizi yanvar ayında kursa yazıb. İşdən təmin gəlik bura. Pulumuzu da yiyiblər, qardaş. Kursu da aşmırlar. Aşağı yuxarı bizi sürükləyirlər. Gedirik ora, oradan bura. Səhər dostu akşam 6-da zəng edirlər, idarədə toplanırlar. Gəlir. 3 günə sonra zəng edirlər ki, gedin bağda pul işləyin. Sonra deyirlər ki, o qədər pul alıb ora. Heç nə bizə deyil, bir kömək eləmirlər, işlə təmin eləmirlər. Akşam əzində Bakıdan da sonra bunların nümayəndəsi gəlmişdi. Dedi, sizə sertifikat verəcək çay kursu ki, özünüz işləyə işləyəcək. Bunlar amma deyirlər ki, burada işləyir, sizi işlə təmin eləyəcək. Bilən kimi bizi yani havayla gətirib işlətmək istəyirlər. Biz də qalmışıq beləcənə, bilmirik necə eləyək. Hər gün səhər günüzdən gedirlər, akşamca gəlmirlər. Bir gün bir dört nəfər çağırır, bir gün o bizi dört nəfər çağırır. Heç bir şey. Anlıq elə evdə oturub bunlardan zəng gözləyirik. Zəng də sevindik ki, yəqin kurs başlayıb ki, görürük ki, nə kurs bizə deyirlər ki, gəlin bağda havaya alır da ki, sizin işləməlidə baxıb sizi işlə təmin edir. Yəni işləyə bilməzsiniz, kursdan çıxardacaq. Bizə qalmış hep elə bilmirik. Hansı bağda siz işlədirlər? Dayaq məntəqəsi, köhnə apormiyyidir görürsünüz. Yəni indi alalıda adı dayaq məntəqəsi. Aparla biz orada heç nə, havayı işlədirlər, heç nəsiz. Yəni deyirlər, xoşuza gəlməsə, sizi qəbul eləməyəcək. Neçə vaxtdır siz işlədirlər belə apar? Yanvar ayından adımız bura yazılıb, bura çağırırlar. Dedi ki, ay yarım iki aydır ki, ancaq ora çağırırlar. Ora nəyə nəzərdə tutursunuz? Dayaq məntəqəsinə çağırırlar bizi yanına. İki aya yaxın bizi görüb gəlir. Ağac açılır. Bir de getdik, şunlamışlar yeri. Şunun içərisindən nə bilim, kötü zat çıxartdı yerdən topaladı bir ağar. Ama nə bilim, valla, gedirik hava işləyir. Sizi orada gedəndə təhqir eləyirlər yoxsa? Təhqir deyəndə yəni acı danışırlar. Deyir, nə bilim, bayaq biri deyir ki, sizin səsiniz başımıza düşür. Biraz biz etiraz elədim ki, yəni bu nədir? Pulsuz nəyə işləyirik də burada, nəyə görə işləyirik? O da qayıtdı ki, sənin səsin mənim başıma düşür. Faiq müəllim orada deyilən var. Aşırıq Faiq. Deyir ki, sənin səsin mənim başıma düşür, sən çox danışırsan, bundan işləyən olmaz. Mən bilmirəm, işləmək necə olur. Bunlar deyir ki, sizdən işləyən olmaz. Yəni biz hava işləməliyik, hələ xoşlarına gəlsək bizi işə götürməlidirlər. Lazım olsa o biri uşaqlar da kursa yazılanlar da bizim kimi şikayətə hazırdırlar. Dövlətin Göyçay rayonu dayaq məntəqəsinə ayırdığı pulu yəqin ki mən belə düşünürəm ki mənimsəyərək bizim kimi də bu kursa yazılan insanların əməlindən istifadə edib o mənimsədiyi pulun yerini doldurmaq istəyirlər. Mən belə düşünürəm. Rev Süleyman Rafiqoğlu, biz məşğulluq dərsində adımızı yazılmışdıq bağbanlıq üzrə. 3 aydır bizi deyirlər gəlinmişdiyin. Və kurs açılınca gəlib burada hava işləyəsiniz, xoşumuza gəlsə sizi işə götürəcək, xoşumuza gəlməsə sizi işə götürməyəcək. Buranın müdürü Faiq qayıtı deyir ki, mən 3 aydır burada maaş almıram, hökumət deyir bizə maaş vermir. Siz də deyir gəlmişdiyin və maaşınız keçəndə karta oturanda ala asmaz. Sonra məşğulluğa da gedirik, deyirlər ki, kurs bugün açılır, sabah açılır, üst-üstə bizi 20 gündür gətirib burada işlədirlər bu sahədə. Deyirik ki, bəy işinə bağ açılacaq, qayıdıb deyirlər ki, hələ kurs açılmayıb, siz gəlin burada işləyin, xoşumuza gəlincə siz işə götürəcəyik. Mən deyir, gəlin hava işləyin. Əziz müəllim də qayıt deyir ki, mən də 3 aylı maaş almıram, belə-belə, yəni danışırdı. Sonra deyir, mən bura idarəyə məşğul idarəsinə ərizə verəndə ki, işə girməyə, mənə deyir, 3 aydan sonra işə götürdülər, havayı mən deyir, 3 ay işlədim. Belə, burada da gətdiyi babı sahəni hamısını biz təmizləmişik, əlimizlə, uşaqlarla. Ağaçları biz əhmişik hamısı. Buranın da fark qayıt deyir ki, özünüzdən yeməyi özə gətirin, əlcəyi özə gətirin, lapreyi, lapaq quru özə gətirin, özə burada heç şey yoxdur. Bunun da hökumət bizcə pul ayırılıb, heç bir yana bizə burada bir Allahın bir çayını da verirlər. 10 günlük işləyirik. Eminov Elvin Nizamoğlu, mən də bu Nurev Süleyman demiş, hər bir sözü təsdiq edirəm. Həqiqətən də bizi bura 2 gündən bir tez-tez çağırırlar, bizə imkan vermirlər evdə oturaq, yaxud da nəsə eləyək, deyirlər gəlin burada hava işləyir. Biz üç ay bundan qabaq Göyçay rayon məşğulluq mərkəzində işsiz kimi deyilərə düşmüşük və oradan bizi bura Göyçay rayon dayaq məntəqəsinə güya praktik kurslar adı ilə gətirib işlədirlər bizi burada.
10-15 günə yaxındır ki işləyirik burada. Pulsuz işləməliyik güya.